Ağcabədi rayon İcra Hakimiyyəti başçısının yerlərdə səyyar qəbulları davam edir. Növbəti səyyar qəbul iyulun 24-də Hacılar kəndində keçirilib. Qəbulda həmçinin hüquq mühafizə orqanlarının, aidiyyəti idarə müəssisə və təşkilatların rəhbərləri, rayon icra hakimiyyəti başçısı aparatının məsul şəxsləri, media nümayəndələri iştirak edib. Öncə çıxış edən Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov sonra sözü qəbul iştirakçılarına verib. Kənd sakinləri Ceyhun Abbasov, Aybəniz Abbasova, Sitarə Rüstəmova, Fikrət Məmmədov, Əhliman Abbasov və digərləri çıxış edərək mövcud problemləri diqqətə çatdırıblar. Müraciətlərdə əsasən arteziyanların işləməsində yaranan çətinliklər, elektrik xətlərində, elektrik dirəklərində olan qəzalı vəziyyət, sığorta ilə bağlı yaşanan anlaşılmazlıqlar və digər məsələlərlə bağlı köməklik göstərilməsi xahiş olunub. Hər bir məsələ diqqətlə dinlənilib, cavabdeh şəxslərlə müzakirələr aparılıb, problemlərin həlli üçün aidiyyəti üzrə tapşırıqlar verilib. Sığorta ilə bağlı problemin yaşanmaması üçün isə əmlakın vaxtında sığortalanmasının vacibliyi izah olunub.